Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 119 nömrəli avtobus dayanacağının axırında belə bir iki otaqlı həyət ev satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyət navesi örtülüb. Yəni həyət daşla döşənib, trapı var. Yenə həyətdə kombi aparatı qoyulub. Biz daxil oluruq evin içərisinə. Bu bir otaqdır. Yəni döşəməsi taxtadır. Ev yaşayışlı evdir. Bu mətbəxidir. Yəni mətbəx mebeli qoyulub. Bura sanitar qovşağıdır. Yəni bütün aksesuarlar qoyulub. Bu da yataq otağı, ikinci otaqdır. Gördüyünüz kimi, yəni bu kombi kombisi var. Evdə kombi var. Dediyim kimi sənəd bələdiyyənin qiymət kağızıdır. Start qiyməti 48 min manatdır. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.